Və Bakıda bir çox binalar var ki, eyvanları köhnədir. Belə küləkli havada həmin eyvanlara çıxmaq. Çıxmaq nədir? Həmin eyvanların altından keçmək də olmaz. Bəs keçdilərmi? Respublika ərazisində soyuq, şaxtalı və küləkli hava müşahidə olunub. Xüsusilə paytaxt Bakıda küləyin sürəti daha da çoxdur və müvafiq qurumlar isə iş başındadırlar, gücləndirilmiş iş rejiminə keçiblər. Ən əsas məsələlərdən biri də odur ki, bəs insanlar necə? Yəni, hər kəs öz təhlükəsizliyini təmin edə bilirmi? Xüsusilə də, baxın, gördüyünüz kimi bu binaların eyvanlarının altından keçən insanlar daha da diqqətli olmalıdırlar. Eyvanların altından gəlirsiniz də, qorxmursunuz hər an təhlükə ola bilər, başınıza eyvanda hər hansı bir əşya düşə bilər? Yox, yox, qorxmursam. Heç düşünmürsün? Yox. Gəlirsən, burada da eyvanlar var. Qorxmursan, eyvandan başına nəsə düşər, hər an təhlükə ola bilər. Mən onun haqqında heç düşünmürüm, düşünməmişəm. Belə baxmırsınız, belə gəlirsiniz. Qorxmursunuz, hər an təhlükə ola bilər eyvan. Yox. Heç fikirləşmirsiniz. Yox. Hər halda indi özümü gözləyirəm də.